məni onun üstündə 28 fevralda əhyalın 11 saat polis şöbəsinin həyətində saxlayıb. Çöldə yağışın altında, qarın altında. Sonradan sonra da axşam məndən 200 manat pul alıblar, bıraxıblar. Kanalımıza müraciət edən Ağcabəd rayon sakini Mehman Əskərov deyir ki, Ağcabəd rayon polis rəis vəzifəsindən sui-istifadə edərək onu təhqir edib və ona məxsus təzə nəqliyyat vasitəsini içərisində pulla bir ildir ki polis idarəsində saxlayıb. Maşını tələb etdiyi üçün mehmanı pandemiya vəziyyətində bəhanə edərək polis bölməsinə apararaq ayaq yalın çöldə saxlayıblar. Üstəlik 200 manat da pul alıblar. Daha ətraflı özündən eşidək. Mən Ağcabədi rayon sakini Ələskərov Mehman İslamoğlu. Mənim şikayətim Ağcabədi rayon polis rəisindəndir. Bir ildir təzə 82070 Nivanı alıb salıb içəri. Maşının bardır sonunda da 3200 manat pul olub. Şahit etdiyimiz üçün prinsipə düşdü, vəzifəsinə sui-istifadə elədi. Maşını bugünkü günə kimi maşını Ağcabədi rayon polis şöbəsinə düz bir ildir. Bir ildir, alamirik. Məni onun üstündə 28 fevralda əhyalın 11 saat polis şöbəsinin həyətində saxlayıb. Çöldə yağışın altında, qarın altında. Mənim 53 yaşım var, məni çöldə saxlayıb. Sonradan sonra da axşam məndən 200 manat pul alıblar, bıraxıblar. Şahid eləmişəm, sonra deyir ki, pandemiyaya görə biz bunu tutmuşduq. Pandemiyaya görə hasil əsasən, sən 11 saat məni çöldə saxlayırsan, əhyalın. Pandemiyaya görə sən məndən 200 manat alamazsan, devlətimizin məhkəməsi var, icrası var, məndən onlar ala bilər pulu. Sən hansısa məndən o 200 manat alırsan. Mənim qardaşım Bayram, Ələskərov Bayram da şahid etdiyi üçün onu döydülər polisdə, bir sutka saxladılar orada. Nədir biz şahid edirik ki, maşımızın bardacığında pul var. Maşını bir il saxladı orada, indi deyişikə götür. Maşını bir ildən sonra nə edirəm o maşını orada bir il saxlayıb. Bizə təziklər, söhüşlər, təqqirlər, o söz qalmadı biz eləməmiş. Biz hara müraciət edək, təmdəcə maşında qalıb orada. Yəsi yoxda bu devləti, valla belə başa düşürəm ki, nə deyimi, idarə edən yoxdur mu, güc satan yoxdur mu bunlara, Ağcabədi polis şöbəsi rəisi feronluq eləyir. İnan Allah ki, feronluq eləyir, reşit deyilir, başın çıxışı nədir, adamı da qəbul eləmir. Bir neçin evlərdə ərzə yazmışım, 100 kişiyə zəng edəmişəm. Ağcabədi rayon prokuroru Salman Səmədov onu paxırvat eləyir. O qardaşım nətər döymüşdülərsə, bütün bədən qafqara, onun videosu var məndə çəkir. Onu getdi ekspertə yer durmadı bizə. Deyər bilmir ya, gedin araşdırında öz şəxsi problemimizdir, bizim problem deyil. Dərdi deyiləsi yeri yoxdur. Azərbaycan Respublikasının baş prokurorunun qaynar xəddi işləmir. 961-ə kurkuska zəng edirsən, çağrı götürən yoxdur. Kimə şikayət edirsən bilmirəm.